aparmayıblar. Bu sadəcə onları ərazidən kənarlaşdırmaq üçün bir vasitə imiş. Daha sonra biz akademiyanın qarşısına tərəf gəldik. Sosial idarə etmə, prezident yanında sosial idarə etmə akademiyasının qarşısına tərəf gedirdik. Çəkmirdik. Məsələn, şəxsən məndə çəkmirdim. Üzərimə gəldi 4-5 sayda polis ki, çəkirsən, ara qarışdırırsınız falan filan. Dedim ki, çəkmirəm. Yəqin son ana qədər də ki, o düşüb. Ki, mən artıq söndürmüşdüm. Dedim ki, yox, mənə toxunmayın, hara desəz gedərəm. Telefonumu vurdular, saldılar əlimdən, artıq üstündə iki çatı var. Buradan iki, belə iki çatı var. Buradan bax, bu hissədən qırılıb telefonum. 100.000-i məni maşına 30 duranda saldılar, düzdür. Sağ olsun, orada bir polis əməkdaşı vardı, xahiş elədim. Getdi, axtardı, tapdı, gətirdi. Bizim bir neçə çox mənə, bəlkə də mən belə bölmələrdə olmamışam deyə mənə qəribə gəldi, saxlanmamışam deyə. Polis bölməsində bizim bir neçə nəfər polis əməkdaşı gəlib, hər bir ayrı-ayrılıqda şəxsiyyət vəsiqəmizi, adımızı, soyadımızı, doğum ilimizi və yaşadığımız ünvanı, telefon nömrələrimizi soruşurdular və mən soruşdum ki, şəxsiyyət vəsiqəsini istədiniz, verdim. Bunları dedi ki, burada hər kəs özü üçün, hər kəs orada kim idi, mən bilmədim. Polisdən başqa kimlər var idi orada və hansı orqanlar özü üçün işləyirdi və onların hər biri bizim telefon nömrələrimizi götürdülər. Hə, vəsiqə dedi, harada işləyirsiniz, mən dedim müstəqil jurnalistəm. Orada biri vardı, dedi ki, o zaman siz qeyri-qanuni çəkiliş edirəm, mən jurnalistəm, vurun kompüterdə mənim adı, sadəcə müstəqil fəaliyyət göstərirəm. Kütləvi informasiya haqqında qanun var və bu qanunla fəaliyyətimi tənzimləyirəm. Qeyri-qanuni heç bir peşə fəaliyyətimi yürüdürəm və qeyri-qanuni heç bir iş görməmişəm. Rəis, jurnalist olduğumu təkidlə tələb elədilər və mən köhnə hürriyyətdə işlədiyim vaxtın müddəti keçmiş vəsiqəm vardı. Göstərdiyim gibi, görürsünüz, mən jurnalistəm, onu sumkama qoydum və bir vizit kartım vardı. Discover Azərbaycan jurnalının baş redaktor işlədiyim zaman təsadüfən bu görüldü, onun arxasında WhatsApp nömrəsi kiminkidirsə 090 nə vaxtsansa yazmışam qalıb. Ona həmin adam ilişdi ki, bu hara nömrəsi, bu Hollandiyadır. Mən Hollandiyadır. Nə dostum var, nə tanışım. Mən bu sözün düzü bilmirəm, hansı ölkənin kodu nədir deyə. Yəni, bilmirəm, 90-dan gələn Rusiyadır, Türkiyədir, ya Gürcüstandır, ya Belarusiyadır. Mənim əhatəm bunlardır, yəni qohumlarım yaşayan yerlər bunlardır. Biraz mən üzümü bozardandan sonra ki, kimin WhatsApp nömrəsidir bundan sizə nə? Yəni, siz mənim fəaliyyətimlə bağlı. İzahat almadılar, soruşdu ki, telefonunuzda başqa çəkiliş varmı? Yox, dedim, istəyirsiniz açın, baxın. Açmadılar və bununla da xəbərdarlıq edilməklə yola saldılar. Gəldik və dedilər ki, dayanmayın, heç kimi gözləməyin. Hələ ki, içərdə idi Teymur Kərimov. Sevinc artıq məndən əvvəl çıxmışdı, axtardım, heç nə demədilər, dedilər. Gedib, həmçinin də Arzuxan Abdulla içərdə idi və mən çıxıb qapıdan kənarda yenə dayandım, gözlədim, yenə bir-iki polis gəldi ki, burada da dayamayın. Yəni, biz tam polisi 9-cu bölmədən uzaqlaşsaq da, yenə də bizə az qala deyirlər ki, Bakıdan çıxın, dayanmayın burada, eləməyin bunu. Bu mənim peşə fəaliyyətimdir. Mənə bir iş yeri verin ki, mən çəkilişimi ancaq orada eləyə bilərəm və eyni zamanda Prezident Administrasiyasının qarşısından çəkin, yazın, asın ki, burada çəkiliş eləmək olmaz. Valla mən gəyib çəkiliş eləməyəcəm ki, olmaz yazıblar, qanunla burada çəkiliş eləmək olmaz. Mən təbii ki, dövlət əhəmiyyətli binaların qarşısında heç vaxt çəkiliş eləmirəm. Hərbi obyektlərin qarşısında heç vaxt çəkiliş eləmirəm. Prezident Administrasiyasının arxa tərəfində Sosial İdarə Etmə Akademiyasının qarşısında çəkiliş etməyim, polisə nə ziyanı vardı, mən onu anlamadım. Bəs biz necə çörək pulumuzu qazaq? Biz evimizə necə çörək aparaq? Bu mənim peşə fəaliyyətimdir. Mən sırf müstəqil jurnalistəm, nə müxalifətçiyəm, nə iqtidaram, heç bir tərəfin tərəfdaşı deyiləm. Müstəqil fəaliyyətimi yerinə yetirirəm. Mənim heç bir kimin aksiyasında marağım yoxdur. Mənim marağım peşə fəaliyyətimi yerinə yetirməkdir ki, və mən onu da kütləvi informasiya vasitələrindəki qanunlara riayət edərək yerinə yetirirəm. Mənə bu qədər. Sevinc xanım, siz də saxlamışdılar. Nə deyə bilərsiniz?
bilmirdim. Təkrarçılıq olmasın deyə danışdım. Xırda episodlar ki. Xırda episodlar deyəcəm. Yəni ətraflı danışdı Gülnaz xanım. Təşəkkür edirəm. Gülnaz xanım ətraflı danışdı. Saat 10-da olmuşum aparatın qarşısında. Aparatın qarşısına yaxınlaşmağa icazə vermədilər. Yəni ərazidən uzaqlaşdırdılar. Demək təmiz ərazini tərk ediblər. Olanlar bilir də parkın ayağında çəkiliş edirik. Yəni icazə vermədilər əvvəlcə. Sonra heç nə demədilər. Biz başladıq çəkiliş etməyə. Sonra göstəriş verildi ki, çəkiliş dayansın. Həmin ailələri qəbul edəcəklər. Çəkiliş dayandıqdan sonra o ailələri aldatdılar, heç birini qəbul etmədilər. Tamamilə ərazidən uzaqlaşana yaxın bizi yəni, qanunsuz olaraq saxladılar və saxladıqları zaman mən özüm haqqında deyim də, yəni başıma gələni, mənim polisin rəisi, Səbali rayon polis idarəsinin rəisinin mavini, yəni, səhv etmirəmsə rəisin mavini idi, belə çox acıqlı, çox elə bil məndən hirs çıxarırmış kimi, bunu atın maşının arxasına, yəni cəzalandırır məni artıq ki, yəni bu bura layiqdir də, yəni, yəni mənim üçün fərqi yoxdur ya arxası, ya maşının qarşısı, yəni olsa mənim nə fərqi var ki, oraların heç bir fərqini mən görmürəm, elədikləri qanunsuzluqdur və mən deyim ki, çox kobud, çox kobud, son dərəcədə polis adına yaraşmayan, əslində polis bu cür özünə aparmamalıdır, polis insanları qorumaq əvəzinə, təsəvvür edin ki, polisin rəisinin mavini mənlə ocu elə tərzə danışdı ki, mən onun əvəzinə utandım, məni yəni şantajdır bu, məni ailəmlə hədələyir, şəxsən bax mənim özümü, məni ailəmlə hədələyir, mənim yoldaşımı, deyir sənin yoldaşım kimdir, alçaldıcı sözlərdən istifadə edir mənim yoldaşımın ünvanına, mən bugün bunu deməyə də bilərəm, amma mən istəyirəm bunu deyim, o xalq, millət də bilsin bunu, mənim yoldaşımın ünvanına, ağzına gələn sözləri ünvanlayır, mən ona bircə kəlmə dedim ki, mənim yoldaşımın adını çəkmə, o məni məcbur etdir və sən mənim yoldaşımın dırnağı ola bilməzsən, mən bunu ona demişəm, çünki onun təhqirindən sonra mən bunu yenə deməyim, çünki mənim yoldaşım onun kimi kresoda oturub xalqın qanını sormur, rüşvət almır, rüşvət də vermir, nəyə görə mənim yoldaşım o alçaltmalıdır, hədəməlidir, həmçinin mənim özümü, mənə ağzına gələni ifadələr işlədir mənim ünvanıma. Mən də ona dedim ki, sənin kimi rəis, sən xalqa xidmət etməkdə burada mənə təhqir edirsiniz. Siz dedim, 10 nəfərsiniz, mən dedim, sizin əvəzinizə utanıram, siz mənim üstümə düşürsünüz. Təsəvvür, rəisin otağında 10 dənə əməkdaş olaraq təxmin deyim, bir yuxarı aşağı söhbəti var. Mənə ağızlarına gələn deyirlər, ünvanıma, özümün, ailəmin, yoldaşımın ünvanına və məni hədələyir. Sənə deyir, səni bir də görsək, belə eləyəcəm, elə eləyəcəm, sənin telefonumu sındıracam. Dedim, istəyirsiniz, mən vurum sındırım o telefonu. Heç bir problem dedim, yox dedim. Amma dedim, sizin etdiyiniz qanunsuzluq dedim, bütün dedim, dünya izləyir bunu dedim. Siz necə utanmırsınız, öz vəzifənizdən istifadə edirsiniz. Rəisim, mavilim siz mənə deyir, yaxşı deyirəm. Əcəb edirəm, üzr istəyirəm tamaşaçılardan, deyir, yanırsan, mənə deyir, deyir, əcəb edirik, bax, belə eləyirik, sonra deyir, əlinə nə gəlir? Mən həqiqətən də çox təəssüf edirəm ki, mən bu cür bizim ölkənin polisləri var, bu dövlətimizin yüz qarasıdır, belə polislər, belə məmurlar işdən uzaqlaşdırılmalıdır, kresloda oturur, acıq verir, o kreslonun dədəsinin kreslosu deyil ki, o kreslona verilib xalqına, millətinə, dövlətinə sadiq olsun, xəyanət etmədən işləsin, budur mu dövlətinə sadiq olmaq, budur mu xalqına xidmət etmək, alçaldır insanları, adamın vəzifəsi olanda, vəzifə ona veriləndə belə mi aparır özünü? Mən çox təəssüf edirəm və hamısına da istəyirəm ki, danışıram ki, qoy hamı da bilsin bunların qanun pozuntusuna. Biz orada başqa otaqdaydıq, səs eşitdik. Çünki, məsələn, mənə qarşı, Sevinç xanıma qarşı edilənlər edilməyib. Mən yalandan deyə bilmərəm, mənə təzyiq baskı oldu. Divanda oturduq və çağırdılar, getdik. Sonradan bildim ki, rəis mavinidir və çox hörmətlə qarşıladı. Sevinç xanımın möhkəm səsi gəlirdi və mən çölə çıxdım, soruşdum ki, Sevinç xanımdır bu. Dedilər ki, yox, sonra Sevinç xanım biz çöldə bayırda rastlaşanda dedi ki, bəs ona qarşı baskı olur. Yəni, orada o gəncə məhbusları elə işgəncə faktlarla danışırlar ki, bir adama günahı sübut olunmadan bu qədər, bu dərəcədə işgəncə vermək, sizi mən inandırım ki, mən vaxtilə Xocalı əsirləri ilə deməli, müsahibələr eləmişdim. Ermənilər Xocalı əsirlərinin başına gətirdiyi işgəncələrdən daha dəhşətli işgəncələr verilib gəncə məhbuslarına. Yəni, bir ölkədə ki, vətəndaşın başına boyun hətta 10 nəfəri gülləyib öldürürlər, heç bir günahı subuta yetirilmədən. Anar Bağırov bilirsiniz, namaz qılarkən gülləyiblər, qanı canamazın üstünə tökülür. Yəni, mən qətiyyən mat qalmadım. Yəni, bu ölkədə həm polisin, həm hər hansı bir vəzifəli şəxsin vətəndaşın başına nə oyunu açsın, hətta yolun ortasında gülləyəsə də mən mat qalmayacam. Sadəcə olaraq mənim işim haqqı, reallığı xalqa çatdırmaqdır. Mən də ona görə bugün buradayım. Yəni, həmişə belə olur, həmişə də belə olacaq.
Çox sağ ol. Getdik.